Mən özüm də boşanmışam. Birbirimizi başa düşmürdük, birbirimizi ifadə edə bilmirdik, danışa bilmirdik, belə deyək. Çünki insanlar özlərini həmin vaxtı, tanış olduqları təzə vaxtı çox fərqli göstərirlər. Bir evin içində girəndə o insanla çox fərqli bir adam olur. Yəni mən özüm fiziki şiddət görmüş biri olaraq, həm də mənəvi şiddət görmüş biri olaraq demək istəyirəm ki, gənclərə bir-birləri birinci başa düşsünlər. Əgər yolu yoxdursa, həqiqətən boşansınlar. Gənclər tanımır, düzdür. Bugün tanış olur, sabah evlənirlər. Harada tanış olmuşsan sosial şəbəkədə. Uşaqlar, hə, vuruldum, sevirəm. Heç sevgi anlayışı da bəlkə heç bilmirlər nə deməkdir. Ötəri bir his kimi baxırlar buna. Bir evlilikdə karşılıklı hoşgörü olmazsa, saygı, sevgi olmazsa nedenleri boşanmaya güder mutlaka. Gənclər sosial şəbəkələrə daxil olurlar. Sosial şəbəkələrə girdikdən sonra çox alüdə olurlar həmin şəbəkələrə. O da gətirib ailədən soymasına, övladdan, qadınından və yaxud da həyat yoldaşından soymasına səbəb olur. Bu da sonunda gətirib bu ailənin dağılmasına səbəb olur. Nişanlı zamanı ailələrdə bəzi problemləri ki görürlər, istər burada narkomaniya olsun, istər burada alkoqolik olsun və yaxud digər problemlər. Bəzən ev qınağına görə nişanı qaytarmırlar, belə bir problemləri daha da geliştirirlər türklər demişkən, yəni evliliyə qədər aparırlar. Evlilik zamanı daha da böyüyür bu problemlər. O zaman da bəzən yenə ev qınağına görə ayrılmırlar. Yəni bu zaman da bu ailələrin uşaqlarında xoşbəxt olmayan uşaqlar böyüyür. Bir də görürsək ki, qızın anası və yaxud oğlanın anası oğlunu qədər istəyir ki, gəlini qısqanır. Əsas budur. Onlar başa düşmürlər ki, ailə qurmaq zəhmətdir və o ömür boyu zəhmət, amma yanında istədiyin adamla bir yerdə olan zəhmətdir. Yəni onu əgər sən əvvəldən başa düşürsənsə, o ailə dağılmaz. Oğlanın qızdan, yoxsa qızın oğlandan xoşu gəlirsə, hesab edirlər ki, onu o saat rəsmiləşdirmək lazımdır. Amma belə təsadüfi, hə, görüşdülər, haradansa, kiminsə məclisində, sonra valideynlər deyir, nişan gətirsinlər. Səbəb deyil ki, bunlar bir-birini yaxşı başa düşəcəklər. Gərək biraz tanısınlar, yoldaşlıq eləsinlər. Ona görə ki, bir-birinin sözü birinin boğazından keçmir də. Gərək bu biri deyəndə o biri eşitsin. Bəzən görürsən ki, evlənən cütlüklərin xasiyyətləri üst-üstə gəlmir. Sonra kənardan müdaxilələr ola bilər, xəyanətlər ola bilər. Yəni, bunun nəticəsində boşanmalar olur.